Her vaktiniz hayır olsun değerli dostlar. 16 Ağustos 2020 yılının astroloji prognozlarıyla tanış olaq. Koç bürcü. İhtiyarınızda olan bu təqvimdə hansısa günaha qol qoymayın. Hər addımda Tanrını başınızın üstündə hiss edin. İnsanlara yalnız yaxşılıq edin ki, düşdüyünüz böhranlı vəziyyətdən daha tez çıxasınız. Bunu siz bacara bilərsiniz. Buğa bürcü. Ümumi məziyyətlərinə görə düşərli bir gün hesab etmək olar. Nəzərdə tutduğunuz planları həyata keçirməkdə çətinliyiniz olmayacaq. Günün ikinci yarısında pul da gözlənir, amma hər addımda yanınızda mütləq etibar etdiyiniz insanlar da olmalıdır. Əkizlər bürcü. Hansısa yeni fəaliyyətlə məşğul olmağa tələsməyin. Bunun əvəzinə hazır ki, yəni əlinizdə olan işlərinizə alüdə olmağınız daha yaxşı olardı. Qarşıdakı 10 gündə, yəni ayın 25-nə qədər olan dövrün planlarını bax, məhz bu gündən, indidən götür-qoy etməlisiniz. Xərçəng bürcü. Fəaliyyətinizdə mühüm irəliləyişlər gözlənilir. Bu səbəbdən də bütün mümkün variantlardan yararlanın. Yeni münasibət qurduğunuz insanlara şübhə ilə yanaşmayın. Xoflanmağa lüzum yoxdur, çünki nəticəsi yaxşı olacaq. Şir bürcü. Daha çox ehtiyatlılıq nümayiş etdirin. Xüsusən də günün birinci yarısında riskli sövdələşmələrdən, yeni təkliflərdən imtina edin. Çünki bu sizin başınızı sonra ağrıda bilər, nəticəsi yaxşı olmaya bilər. Ümumiyyətlə, əks cinslərinizlə tədbirli davranmağınız gün ərzində daha yaxşıdır. Qız bürcü. Ulduzlar fəaliyyət yönümündə passivlik vəd edir. Yəni, işlə bağlı hər hansı bir aktivliyə ehtiyac yoxdur. Bu səbəbdən də diqqəti münasibətlərə, soyuqlaşmış əlaqələrin dirçəlməsinə yönəldin. Nahardan sonra mədəni istirahətə vaxt ayırmağınız daha yaxşı olar. Tərəzi bürcü. Emosionallıqdan çıxıb real düşünün. Yadda saxlayın ki, indi siz nə nağıllar aləmində yaşayırsınız, nə də dünyanın sahibi yoxdur kimi düşüncələrə dalmayın. Necə deyirlər, çalışıb ayağınızı yorğanınıza görə uzatmağınız məsləhətdir. Əqrəb bürcü. Hər bir məsələdə obyektiv olun. Şəxsi ambisiyalarınızı qabartmayın. Əks təqdirdə gün boyu planlaşdırdığınız işlər pozula bilər. Uzaq səfərləri təxirə salmağı məsləhət görən ulduzlar ümumiyyətlə insanlarla münasibətə yenidən baxmağı, yenidən başlamağı məsləhət görür. Oxatan bürcü. Etibarlı dostların köməyindən yararlana bilsəniz, günün ümumi mənzərəsindən razı qalacaqsınız. Xüsusən də sizin etibarlı dostlarınız həmişə çox olur. İşlə bağlı müəyyən passivlik gözlənilsə də, bu müvəqqəti xarakter daşıyacaq. Oğlaq bürcü. Maliyyə problemlərinizi aradan qaldırmaq üçün ulduzlar sizə qarşı səxavət göstərəcək. Odur ki, ümidsizliyə qapılmamalısınız. Saat 13-17 arası, yəni gün ortadan sonra, saat 1-dən 5-ə qədər olan müddətdə yeni təkliflər də gözlənilir. Su tökən bürcü. Boş dayanmağa lüzum yoxdur, həvəsdən düşməyə lüzum yoxdur. İşıq ucu gələn bütün yollara baş vurun. Saat 12-14 arası, yəni 12-dən 2-yə qədər olan müddətdə imicinizə xələl gətirə bilən hallardan qorunun. Gün ərzində qazlanmaq şansınız da var. Və nəhayət sonuncu bürcümüz balıqlar. Qarşınızda elə bir təqvim durub ki, rastlaşdığınız hər bir detala diqqətlə yanaşmalısınız. Ələl xüsus da qarşılıqlı münasibətlərə, ailə sevgi davranışlarına ciddi fikir verməlisiniz. Məndən bu qədər. Diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı təbliğ etməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.